Şəkidə isə tarixi abidələr təmir və bərpa edilir. Yuxarı Baş Milli Tarix Memarlıq Qoruğunda da bərpa işlərinə 2021-ci ildə başlanılıb. İndiyə qədər hansı işlər görülüb? Süjet izləyək. Şəkinin tarixi hissəsində yerləşən Yuxarı Baş Milli Tarix Memarlıq Qoruğunda bir-birinin ardınca tarixi binalar bərpa olunaraq turizm infrastrukturuna daxil edilir. Bu dəfə əsas diqqət qala divarları və qalanın ərazisində olan tikililərdir. Həmin bərpa layihəsinə əsasən divarların müxtəlif yerlərində düşmüş daşları yeniləri ilə əvəz olunması və tarixi görünüşünü özünə qaytarmaqla bərpa işlərinin görünməsi nəzərdə tutulmuşdur. Həmin müddətdən indiyə qədər işlərə başlanılmış, bəzi yerlərdə məlum olmuşdur ki, işlərin gedişatında qala divarlarının hörgü məhlulları öz gücünü illər keçdikcə itirmişdir və onların yenidən bərpasına ehtiyac yaranmışdır. 1743-1819-cu illər Şəki xanlığının tarixi mədəni irsinə aid olan qala divarlarının uzunluğu 1300 metrdir. Qalanın şimal və cənub istiqamətindən iki darvazası və mühafizə məqsədi ilə tikilən 15 bürcü var. Vaxtı ilə top mərmisindən sinə gələn bu qala divarları zaman ötdükcə zəifləyib və gördüyünüz kimi burada təmir işləri gedir. İlk baxışdan buranın dağıldığı görsənsə də əksinə bu belə deyil, buranı bərpaçılar söküb, gördüyünüz kimi bura əsas qala divarları, tarixi qala divarları sarı rəngdədir. Bildiyiniz kimi şimal-qərb bölgəsində axan dağlıq çaylarda daşların hər birinin öz rəngi var və burada bərpaçılar vaxtı ilə göy daşın buranı bərpa ediblər və bura artıq yamaq kimi görsənir və tövsiyələr və tapşırıqlar əsasında buradan yenidən qurma işləri aparılacaq və bu qalanın bərpasında məhz sarı daşlardan və əhəngdən istifadə olunacaq. Bərpa işlərinə xarici ekspertlər dəvət olunur. Onların rəyi əsasında qala divarlarımız bərpa prosesi davam etdirilir və yaxın zamanda inşallah turistlərin və bütün ictimaiyyət qala divarlarını tam şəkildə görə biləcəklər. Azərbaycanın ən zəngin tarix, diaşnoqrafik muzeylərindən biri də Şəkidə yerləşir. Bilirsiniz, Şəkidə qala ərazisinin hər addımı tarixdir və burada Dövlət Turizm Agentliyi tərəfindən bu binada təmirə başlanılıb. Burada gördüyünüz kimi bərpaçılar suvaq altından nə gözəl sütunlar, nə gözəl ornamentlər aşkar ediblər və bu belə qalacaq və təmir işləri Azərbaycan milli ornamentləri uyğun aparılacaq. Diyarşünaslıq muzeyinin qonşuluğunda olan bir tarixi bina isə məşhur şəbəkə ustası Əşrəf Rəsulovdan yadigar qalan şəbəkə emalatxanasıdır. Artıq bir neçə nəsil şəbəkə ustası yetişdirən bu emalatxana da bərpa edilir. Burada şəbəkə muzeyi, Azərbaycanda ilk dəfə şəbəkə muzeyi olmalıdır. Burada biz turistlər üçün master klaslar keçməliyik və burada bizdə şəbəkə məktəbi var, hansı ki, Usta Əşrəfdən qalan şəbəkə məktəbi var. Biz burada yeni-yeni uşaqlar, tələbələr öyrətməli yox ki, bu sənət ölməsin və inkişaf eləsin. Layihəyə əsasən Şəkinin digər tarixi binaları da təmir və bərpa ediləcək. Əli Səmədov, İbrahim Mustafayev, Əntiqə Fərəcova, ATV Xəbər. Daha bir turizm mərkəzimiz Nabrandan da süjetimiz var. Nabran dedikdə dəniz kənarı və istirahət yada düşür. Havasına və dəniz suyuna görə hər il bura minlərlə turist gəlir. Amma onların sayı daha çox ola bilər. Bəs nədir mani olan? Süjetdən biləcəksiniz. Yol o qədər xarabdır ki, bu hal-hazırda obyektivdə göründüyü kimi deyil. Onun o tərəfi lap pis vəziyyətdədir. Həm quyular əmələ gəlib, su göl məkələri yaranıb. Maşında nasazlıq yaranır, bu bir, suya çirkəbə bulaşır, bu da iki. Ona görə də bir dəfə gələn, bir daha buradan gəlmir. Söhbət Nabran qəsəbəsinin yolundan gelir, həm də cəmi 1 kilometrlik yoldan.
25 kilometrlik Xudat-Nabran yolu 2019-cu ildə əsaslı təmin ediləndə, nədənsə bu 1 kilometrlik hissə yaddan çıxıb. İndi bunun əziyyətini həm sürücülər çəkir, həm də turistlər. Yolun narahat olması səbəbindən sürücülərin böyük əksəriyyəti yollarını dəniz kənarı ilə davam etdirmək məcburiyyətində qalırlar və bu da təbii ki, dənizdə istirahət edənlərin narahatlığına səbəb olur. Asfalt yol darmadağın olubdur, ona baxıb düzəltmirlər. Cəmaat məcburdur, gələ bax buranın içində belə gedək, qumun içində. Cəmaat dincəlir, maşın gəlir, yanından keçir, qaçırsan, abala qaçma. Uşağı belə buraxırsan, olmayan təmiz olanda oynayır da, indi burada o qədər çox Bakıda kim çox adam da yoxdur. Bunun toy başlayan yeri kimi gəlirlər, avtobus gətirir, oradan belə gətirmir ki, maşınım dağılır. Ümumiyyətlə, bizim də maşınlarımız, öz maşınlarımızın bu yolla işləyəmirik. Məcbur olur ki, dəniz kənarı, dəniz qırağı sürüyü maşını. O da bir təhlükədir, olmazdır, cəmat istirahat edir, turistlərin narahat edir ki, məcbur o da, yəni məcburiyyət qarşısında qalıb dəniz kənarı işləyirik. Bu yolu sürmək mümkün deyil. Turizmin inkişafı bu sahə ilə bağlı olan infrastrukturun qurulmasını, o cümlədən də rahat yolların olmasını tələb edir. 1 kilometrlik yola görə isə Nabran nə qədər turist itirir. Bu zonada fəaliyyət göstərən sahibkarlar da ziyana düşürlər. İstirahətçilər də gəlmir. Gəlirlər o yol, daşlı yolu çatan kimi gedirlər abratına. İndi mən də belə balaca bir yerim var burada. Onlar gəlirlər, zəngilər ki, daşlı yolu deyim, valla daşlı yolu keçin, gəlin. Daşlı yolu keçin kimi abratına gedirlər. Bir balaca bir yerdir. Həm qunaqlarda, həm gələn turistlər gəlir, onlar gələ bilmirlər. Ondan sonra şikayəti var, deyir ki, biz gələ bilmirik, maşınlarımız xarab olur, körlanır. Nə deyim sizə, çox bir bərbad vəziyyətdədir. Nabran qəsəbəsinin icra nümayəndəsinin təşəbbüsü ilə yola dəfələrlə çınqıl səpilib. Amma bu problemin tam həlli deyil. Bunun üçün yol yenidən qurulub asfaltlanmalıdır. Hər il neçə nəhəng layihə icra edən Avtomobil Yolları Dövlət Agentliyi üçün 1 kilometrlik yolun qurulması nə çətin işdir ki? Elnur Teymurov, Elçin Qurbanov, ASTV Xəbər. Bərdədə